Azərbaycan ilk günlərdən Çinin bir kəmər bir yol layihəsini təşəbbüsünü dəstəkləyən ölkələr sırasında olub. Bugün Çindən bizim orta dəhliz vasitəsilə Avropaya daşınan yüklərin sayında ildən ilə artım qeyd olunur və bu da onu göstərir ki, Azərbaycan bugün bu münasibətlərindən iqtisadi öz səmərəsini əldə etmiş olur. Onu qeyd edim ki, bugün Çin ümumiyyətlə nəinki iqtisadi inkişafına görə, eyni zamanda bugün informasiya və texnologiyaların inkişafına görə dünyada demək olar ki, ilk yerlərdədir və nümunə olaraq onu qeyd edim ki, bugün öz ümumi daxilə məhsulundan yeni texnologiyanın, yaşıl enerjinin inkişafına investisiya yatıran birinci yerdə olan ölkə Çindir və Azərbaycan da bugün Çin ilə yeni texnologiyanın inkişafında yaxın əməkdaşlıq edir. Təhsil sahəsində böyük işlər görülür. Çünki bugün Çinin nümunə olaraq demək istərdim ki, Pekin Dillər Universitetində Azərbaycan dili kafedrası fəaliyyət göstərir və bugün daha çox ildən ilə Çinli tələbələr Azərbaycan dilini öyrənir və həmin uşaqlar da məhz Çinin Xarici İşlər Nazirliyində davamlı olaraq işlə təmin olunurlar. Çin şirkətlərinin bugün yeni texnologiyanın inkişafı üçün Azərbaycanda böyük layihələri var və işğaldan azad olunmuş torpaqlarda həyata keçirilən bərpa işlərində sevindirici haldır ki, möhtərəm cənab prezidentin hər dəfə dəvət etdiyi kimi və təbliğ etdiyi kimi Çin şirkətlərinin sayı gündən günə artır və bugün Çin şirkətləri bu ağıllı kənd, ağıllı şəhər layihələrində, bugün yenidən qurma işlərində, bu yeni texnologiyaların məhz həmin regionda tətbiqində bir də qeyd etmək istərdim ki, yaşıl enerji, alternativ enerji layihələrinin məhz işğaldan azad olunmuş ərazilərdə tətbiqində bugün Çinin yüksək inkişaf edən texnoloji bacarıqlarının tətbiqi çox önəmlidir və bu iki tərəfli münasibətlər bizim qarşımızda qoyduğumuz əsas hədəf olan Qarabağ regionunda tam yaşıl enerji, yaşıl iqtisadiyyat layihəsinin, siyasətinin tətbiqi üçün bu münasibətlərin çox böyük önəmi olacaqdır.